Vaxtınız xeyir əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Sizin media nümayəndələrinin çox böyük rolunuz var bu sahədə və deyə bilərəm ki, mən bəzi hallarda xoşa gəlməz hallar haqqında sizdən öyrənirəm. Sizdən bu xəbəri tuturam və dərhal reaksiya verilir və deyə bilərəm ki, bir çox hallarda mediada olan məlumatlar təsdiqlənir. Elə məlumatlar var ki, onlar qərəzli xarakter daşıyır, amma məlumatların mütləq əksəriyyəti təsdiqlənir və dərhal ölçü götürülür. Ona görə dövlət məmurları da bilməlidirlər. Onların işinə təkcə deməli, prezident administrasiyası yox, həm ictimaiyyət, həm də media nümayəndələri nəzarət edir. Niye dememsiz ki Lenin ölür? Yaxşı gec olmasa bastırılmamış özünüzü çatdırdı. Məşğulluq idarəsinə gəldik. Ən azından bu binanı bir nəfər ayırıb təmir eləyə bilərlər də bunlar. Bunlarda vicdan deyilən şey yoxdur. Bunlar ancaq oturublar kresloda istirahət edirlər. İndiyse kaldırın üsteme merhumu koyun, aparal tapşıra torpağa. Ay anasının gözlerini ağlar koydu. Sen niye bugüne düştün ailenin? Gözlemeydi mi kim götürür? Karın çatlasın ailenin. Alon gör var ki çatlasın.